Vəziyyət əslində gördüyümüz qədər ilə, bizim uzaqdan izlədiyimiz qədər ilə çox da yaxşı deyil. Nəzərə alsaq ki, Rusiyada kifayət qədər soydaşımız da yaşayır. Ona görə bir qədər də bizi narahat edir deyə bilərik. Rusiya Prezidenti Vladimir Putinin qismə səfərbərlik çağırışından sonra yaranan mənzərənin qısa bir xülasəsini sizdən eşitmək istəyirəm. Nə baş verdi? Bəli, bildiyiniz kimi sentyabrın 21-də Rusiya prezidenti xalqa müraciət edərək ölkədə qismən səfərbərliyi elan etdi və bu səfərbərliyi elan edərək bildirdi ki, Rusiya silahlı qüvvələri Ukraynada təkcə Ukrayna ordusu ilə deyil, eşidilir. Aha, eşidilir. Fərdə xanım, biz sizi eşidirik, buyurun, davam edin. Aha, Prezident Putin'in dediği kimi Ukrayna ordusu ile değil ve kollektif Avrupa ile mübarizə aparır. Bundan sonra yəqin sizin də şahidi olduğunuz kimi Rusiya Müdafiə Naziri Sergey Şoygunun müsahibəsini dinlədi. Sergey Şoygu əsasən qismən səfərbərliyin texniki cəhətlərinə toxundu. Bildirdi ki, 300 min nəfər bu qismən səfərbərliyə cəlb olunacaq. Hansı şəxslərin bu səfərbərliyin səfərbərliyə uyğun gəldiyini və hansıların gəlmədiyini bundan sonra bir neçə dəfə müəyyən sənədlər dərc olunub ki, çünki çox qarışıqlıq baş vermişdi. Məsələn, çox uşaqlı ataların əslində sənəddə göstərilmişdi ki, 4 və daha artıq övladı olan ailə başçılarının cəlb olunmasına icazə verilmir və yaxud məsələn, bank sektorunda və digər strateji obyektlərdə, kivlərdə çalışan insanların cəlb olunması məqsədə uyğun deyil, amma çünki sənəd imzalanan gündən, deməli elə 21-də elan olunan kimi prezident bu sənədi imzaladı, dərc olunan gündən də onun icrasına başlandı və burada bir çox qarışıqlıqlar baş verdi. İndi bu çatışmazlıqları əsasən jurnalistlər və blogerlər öz səhifələrində paylaşırlar, qubernatorlar bunlara öz münasibətlərini bildirir. Bildiyiniz kimi dünən məsələn bir çox regionlarda, Yakutiyada, Dağıstanda bu səfərbərliyə qarşı etirazlar baş qaldı. 10 il azadlıqdan məhrum etmə cəzası gözləyir həmin şəxsləri. Ukrayna mediasının yaydığı xəbər var idi. Mən bunu dəqiqləşdirmək istəyirəm. Əgər elədirsə, Ukrayna mediasının yaydığı xəbər odur ki, səfərbərliyə çağırılanların xaricə çıxışı qadağan edilir. Ona görə həm sərhəddə, eyni zamanda hava məkanında həmin şəxslərin siyasi tutulur. Bəli, belə bir xəbər var. Nə dərəcədir realdır? Kremlin mətbuat katibi Dmitri Peskov dedi ki, Kreml belə bir qərar qəbul eləməyib, yəni sərhədlərin bağlanması ilə bağlı heç bir qərar qəbul olunmayıb, amma bir çox regionlardan, məsələn, elə Moskvanın özünün havalimanlarından xəbərlər gəlir ki, onlara göstəriş verilib ki, səfərbərliyə uyğun olan kişilərin xarici ölkəyə buraxılmasının qarşısını alınır və belə hadisələrlə də bölüşürlər insanlar sosial şəbəkələrdə ki, məsələn, mən bugün oxudum belə bir hadisəni ki, ailə bir neçə vaxt əvvəl bilet alıb xaricə dincəlməyə gedir ailəlicə bir yerdə və həmin ailədən ailə başçısını təyyarədən çıxarıb geri qaytarıblar, çünki onun yaşı səfərbərliyə uyğun gəlir. Belə hadisələr də olur. Amma rəsmən hələ ki, bugün hər halda ki, etirazlar daha çox bu respublikalardandır, deməli, şimal bölgələrindən və Qafqaz respublikalarından Dağıstanda əsasən baş verir, digər respublikalarda belə göründüyü kimi sakit idi, Çeçenistanda da Çeçenistan başçısı özü demişdi ki, artıq onlar bu rəqəmi artıqlamasını yerinə yetiriblər, ona görə orada səfərbərlik baş tutmayacaq.